Ermənistan silahlı qüvələrinin 2020-ci il sentyabrın 27-sindən davam edən hərbi təxribatlarına qarşı Azərbaycan Respublikası silahlı qüvələrinin vəfəqiyyətlə apardığı əks hücum əməliyyatları nəticəsində bir neçə rayon eləcə də strateji əhəmiyyətli ərazilər işğaldan azad edilib. Dövlət Təhsil Xidmətinin İctimai Əlaqələr şöbəsindən verilən xəbərə görə, aidiyyəti dövlət orqanlarının həyata keçirdiyi dövlət sirrinin mühafizəsi tədbirlərinə zidd olaraq və müvafiq xəbərdarlıqlara baxmayaraq döyüş əməliyyatları aparılan ərazilərdə bir sıra şəxslər tərəfindən mobil telefon aparatlarının texniki imkanlarından istifadə etməklə icazəsiz Video çəkilişlər edilmiş, Azərbaycan qoşunlarının strateji və əməliyyat planları, dislokasiyası və yer dəyişmələri, şəxsi heyəti, silah və hərbi texnikaları Digər döyüş təminatı, əməliyyat şəraiti barədə məlumatları əldə etməyə imkan verən müxtəlif videomateriallar yayılıb. Qeyd olunan video görüntülər düşmən ordusu tərəfindən Azərbaycan Respublikasının qoşun hissələrlərinə qüvvə və mövqeləri barədə informasiyanın əldə edilməsi, həmçinin kəşfiyyat təxribat fəaliyyətinin həyata keçirilməsi məqsədləri üçün istifadə olunub. Aşkar edilmiş faktlar üzrə Dövlət Təhlükəsizlik Xidmətində Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 284-cü "Dövlət sirrini yayma" maddəsi ilə cinayət işi başlanılmışdır. Hazırda həmin şəxslərin cinayət əməlləri ilə bağlı işlər təqib edilir. Bir daha vətəndaşlarla fəal döyüş zonasından icazəsiz video çəkilişlərinin aparılmasının və yayılmasının cinayət məsuliyyətinə səbəb olduğu barədə xəbərdarlıq edilir. Azərbaycan əskərinin həyatına təhlükə yaradan bütün davranışlardan çəkinməyə çağırırıq.